Rap problemdi. Ne deysen? Burada yazmışsan bayağı ne söhbətdir ki? Sen de cahilsen biz de cahil. Buraya siz gel danışaq söhbət eləyik. Yani buraya arası şikayet eləyə bilərsən. Bəs problemdir. Yani ki orada əsas sənsən. Mən kiməm ki? Başa düşdün mənə voliyə verdim mən getirmişim. Başa düşdün əsas sənsən. Sən deyicek ki arkadaş bu ne hərəkətdir? Yaxşı oğlan deyicek yoldaşın yanında olar. Başa düşdün əfə. Yani durun mənə yetişirə söyləyirsən. Söhbəti yox. Böyle bir ki sən alı bu da bacı bu da. Başa düşdün. Götüm var nömrə bir sən yaz. Hara duran istəyir gəl. Götdə olsan zəng gəl. Ben köfte vatanı ömrə vermirəm, kardeş. Ne de sənə alarsa koyuyorum. Yaxşı oğlan yenə deyirəm, yoldaşı yanında olar. Soğuk çıvat ikiyə. Oğlan olmuş, sana alar. Soğum sənə oğlanın oğla belədir ki. Hər bir oğlanın başına gələ bilər. Əsas olur ki, namusu ləkələnməsin. Bəzi qardaşlar kimi oğlumun ana bacısına sözləşib fırladı batmasın. Əsas olur ki, bu adını daşıyır təmizli, ailə qurub. Pis hərəkəti yoxdur. Mənə bu ayaqdan isən qardaşın deməli sənin onun qəhbi çıxdı burada. Biz qardaşı qapataş. Gel verəsən mənim kimi. Deyim sən gəl. Soxmayan oğlanın da içine soxum. Gel ben mənim için soxursan.